Daha bir dövrün sonu, TCL şirkəti BlackBerry smartfonlarının istehsalını və satışlarını dayandıracaq. Ətraflı Texnopartda. Kim 16-cı ildən bəri BlackBerry markalı smartfon satışa çıxarılması ilə TCL şirkəti məşğul olur. İndi isə rəsmi məlumata əsasən TCL şirkəti BlackBerry markalı smartfonların istehsalını dayandırmaq qərarını verib. TCL tərəfindən verilmiş məlumata əsasən bu ilin avqust ayından başlayaraq şirkət BlackBerry markalı smartfonların istehsalını və satışlarını dayandıracaq. Buna baxmayaraq şirkət aktual olan BlackBerry modellərinin bu ilin sonuna kimi dəstəkləyəcəyinə söz verib. Söhbət BlackBerry K1, BlackBerry K2, BlackBerry K2 LE və BlackBerry Motion smartfon modellərindən gedir. TCL şirkətinin bu cür qərarı hansı səbəbə görə verdiyi məlum deyil. Güman etmək olar ki, şirkət öz diqqətini fərdi brend altında istehsal olunan cihazlara ayırmaq istəyir. Qeyd etmək lazımdır ki, TCL-in ilk smartfon modeli keçən il sentyabr ayında IFA 2019 sərgisində təqdim edilmişdi. Bundan əlavə olaraq, şirkət bu ayın sonunda keçiriləcək MVC 2020 sərgisi çərçivəsində yeni smartfon modellərini də təqdim edəcək. TCL şirkəti BlackBerry markalı smartfonların satışının reallaşdırılması üçün olan lisenziyaya sahib yeganə şirkət olmayıb. Onların arasında Optimus və BB Mirror Putty adlı istehsalçılar var. Lakin həmin istehsalçılar çoxdandır ki, BlackBerry markalı smartfonları satışa çıxarmayıblar. Bu isə o deməkdir ki, BlackBerry markalı smartfonlar bir daha smartfon bazarında satışa çıxmayacaqlar.